Muxtar Respublikada mövsümi xəstəliklərə və virus infeksiyasına qarşı tibbi profilaktik tədbirlər davam etdirilir. Bu işlərin davamı olaraq bugün tibbi profilaktik və dərmanlama işləri Heydər Əliyev adına hərbi liseydə də aparılıb. Belə ki, liseyin qərargah binası, yataqxana, tədris korpusu, yeməkxana və digər ərazilər dezinfeksiya olunub. Bugün dərmanlama tədbirləri Şərur rayonunda da həyata keçirilib. Rayonun Muğanlı kəndinin avtomobil yolları, insanların intensiv istifadə etdiyi mərkəzlər dezinfeksiya edilib. Ümumilikdə kənddə 25 min kvadrat metrdən çox sahə dərmanlanıb. Röyal Kərimov, Vurğun Bağırov, xəbərlər.